güzel söz var, deyir. Yola çıxdığını yolda tapdığına dəyişmə. Həqiqətən də bugün elə bir zamandır, elə bir devrandır. İnsanlar qərif-qərif, qürbət-qürbət illərdə əli çatmır doğma kirvəsinə, əli çatmır başqasına. Yəni ki, burada dost bildiyi, əziz bildiyi, qohum bildiyi adamlardan tuturlar. Fərqi yoxdur. Ancaq sizin bu kirvəliyiniz elə bir kirvəlikdir ki, nəsildən nəsilə, nənədən, babadan, gələ-gələ, bugün siz bunu qoruyub saxlaya bilirsinizsə də, bu qərib eldə, bu 300 kilometr aralda bir-birinizə bu səmimiyyət varsa da, vallah, mən sizi həqiqətən alqışlayıram, Allah sizi var eləsin, siz bir nümunəsiniz ki, qohumluq belə olmalıdır, kirvəlik bizim millətə məxsus bir özəlliklə bizim millətə məxsusdur. Yəni ki, qohumların ən əziz olur, qohumların ən başda gələn olur. Allah sizi əziz eləsin, Allah sizi mehriban eləsin. Kirvəliyiniz əbədi olsun, numunə olun. Mağardan nə qədər şunur sallanıb. Bir görün başımız nəyə allanıb. Qondarma aşqlar yaman bollanıb, hay küyün içində yatırıq daha. Dindirən olmayıb, aşıq pis baxıb. Yazıq saz kar olub, dinamik taxıb. Sazı balabansız yandırıb, yaxıb, hər daram barama qatırıq daha. Atoy busatlı gözəl kəndimiz. Fonoqramlara keçibdi əngimiz. Hani qaravəlli, hani dərəhəngimiz. Zurna balabanı atırıq daha. Zaman yazıq aşıqları çaşdırıb, sənət meydanından uzaqlaşdırıb, ələsgər irsini modalaşdırıb, qəzaya, günaha batırıq daha. Çalğıçılar köhnə hava çalanmır, adam qulaq asır, ləzzət alanmır. Yarışlar başlayıb, meydan sulanmır, keçmişi bugünə satırıq daha. Muradam hərə bir maqnitol alıb, dədəsi qanmayan kaset salıb. Ay, öz ocaq yerimiz qarala qalıb, başqa yerdə ocaq çatırıq daha. Mən bu muzikantlardan xahiş eləyirəm. Bu danqırı dunguru havalardan yox. Burada həqiqətən köhnə kişilərin öyləkləri var. O köhnə kişilərin qanı var bunların qanında. Bunlara elə havalar çalın ki, bunlar ruhu şad olsun, ürəkləri şad olsun. Həqiqətən ağır elin nümayəndələrizdir. Ağır elin, siz də gəlibsiniz bugün burada, həmən ağır elin bir nümayəndəsi də sizsiniz. Yəni ki, aşıq elindənik, şair elindənik, dahilər elindənik. Ona görə çaldığınız havalara xahiş edirəm, fikir verin. Adəm oğlu, cəhd eyləmə, baxdın əyyar olmasa, hər yetənə dostum demə, onda ilqar olmasa, dalaşanda elə dalaş, barışanda utanma, acıq qalxar hər şey eylər, səbrə qərar olmasa. Güvənmə qüvvətinə, eyləmə iftixar, tərəqqinin qarşısında bir gün tənəzil də var, dəvə qanaq tapsa, qalxar çox evlər yıxar, hər hikmətə qərar qoyan, qadir-i subhan olmasa. Kərim oğlu, Allah rəhmət eləsin, kərim oğlu, bu dünyanı mərfət ilə dolan gəz. Əgər səndə səxa olsa, kimsə səndən inciməz, binasından əyri olan bu dünyada düzəlməz. Çəkiş zindan hədər şeydir, o mollalar aparan darmazar olmasın. Allah bizi bu dünyada düzəltsin. Allah bizi bir-birimizə baxıb ibrət alanlardan eləsin. Qohumluğumuzu əbədi eləsin. Sabahdan mikrofona üfürürsən, nəsə demək istəyirsən? Allah Teala sənin sənətinlə heç sənə xeyir verməsin. Acaba buna səs ver.
Deyir, ələstüdən bəli dedim, əcəb xoşaldır yüküm. Beş gözəlin aşıqiyəm, vəsvi camaldır yüküm. Sərrafsansa açxır dilə, gör necə maldır yüküm. Nisbi elimizdən, obamızdan dedi, həqiqətdən də biz tərəflər aşıqlar yurdu, ozanlar yurdu, şairlər yurdu. Deyir, dəlikür qəzeti, mən deyim, sən yaz. Gör kimlərdir iftixarı qazağın. İstərəm birinci səndən başlayam, səndə olub cahanları qazağın. Vidadi Vaqifi gətirək dilə. Mehdi İsmaila müraciət elə, oyandım İsanın tütək səsinə. Qanad aç, varzuları qazağın. Baxan gözlər, baxırsansa hələ bax. Yel altı çaylara daşqın selə bax. Şeiriyyətdə dalğalanan belə bax. Vurğun olub bayraqları qazağın. Başımın tacıdır Mirvari xanım. Bir ana qadındır şöhrətim, şanım. Ayel oba Koroğludur Osmanım. Çənli beldi bu dağları qazağın. Gəl sizə göstərim Akif Səmədi. Bilirəm gücünə, bilirəm nədir. Bil aslan kəmərli Sadıq Əfəndi, Avdı Cəlal aşqları qazağın. Şair Cavanşirəm, belə bax belə. Təbiət bəxş edib, elə bax, elə. Vergisi haqdandır, selə bax, selə. Bir axındır həvəskarı qazağın. Bir axındır həvəskarı qazağın. Bilmirəm, adamı mı çox gördün, həyəcanlandın, yadından çıxardıysam. Könül, niyə Arifin işi nadana düşür? Bu dünya nə düzəlir, nə səhmana düşür. Bəzən yüz ürəyin ağrısı bir cana düşür. Köhnə yaram qanayır, sıyrılmış dizim kimi. Qoyurlar mı yaşayan bir acı özüm kimi? Başım yaman qarışıb devrin qeyli qalına. Yazıq bal arısı da həsrətdir öz balına. Ürəkdən acıyıram Füzulinin halına. Ahım kimsəyə çatmır, puç olmuş arzum kimi. Qoymurlar ha yaşayan bir acı özüm kimi. Bir misradan ötəri bəzən əriyən şam oluram. İtib haqqın nurunda bir anlıq tam oluram. Gecə mələk ürəkli, gündüz adam oluram. Var mı bilən qədrimi söhbətim sözüm kimi? Qoyan ha döylər yaşayan bir acı özüm kimi. Sakit otur, icazəsiz danışma. Söz verilməz ixtisara düşərsən. Unudular fikrin, azarsan yolun, çovğuna, borana, qara düşərsən. Yol verməsən oturana, durana, aşıq gərək biliyi ilə yarana, çox düşmə dağa, arana, isti soyuq rüzgara düşərsən. Alimdən dərs al, öyrən sözünü. Haya küyə düşüb, kör eyləmə gözünü. Bəh təpinsəm, itirərsən özünü. Çaşarsan yolun dar hasara düşərsən. Unutdun özün, sataşdın bizə. Yüklərəm yükümü düşərsən düzə. Onda tanımayın. Şeydadan bir xatər yetişsə sizə, ondan sonra ahuzara düşərsən. Mən cəzə verməmiş. Danışma, qoy şeirimi bitirəyim. Deyir, cavan yaşamağa mən... yüz illər boyu. İnsanı insan təh duysalar nə var? Gündə bir dələduz minkələh qurur, sakit yaşamağa qoysalar nə var? İçdikcə qarınlar boşalır başlar, artdıqca zülümlər ağarır saçlar, dünyanı pütövcə udan uğraşlar, təhcə bu dünyadan doysalar nə var? Bəhman oym oym oyurlar bizi, hər gün tərəziyə qoyurlar bizi, bir gündə 100 dəfə soyurlar bizi, bir gündə bir dəfə soysalar nə var? Bir gündə bir dəfə soysalar nə var?
Siz de adam soyanlardansınız. Biz de leği o kadar da yok. Anis bir bak öyle danışırsan ki biz toya bir defa gelirik. Rağ öyden işiden ölüyü tutanda götürülen günü, üçü, yedisi, kırkı, illi adınalar hamısını bir baştan yazıysan. Biz bir tane kapıya bir toy yazırız. Bir neçə ildən sonra bir de o kapıya gidirik. Saydın neçə illədi? 1, 3, 7, 40. Düzdür? Qutarası şeydir. 4 illədi, elə mi? Aysa. Hərəsi də 500 manatdır. 2 ayın içində biz 4 dəfə edirik. Ancaq siz bir qapıya 18 nəfər gəlirsiniz. Ondan da danışın. Ondan da danışın. Sən də kömə oyuna gedirsən. Akistafada özüm şahid olmuşam. Buydum o. Bayaq mən burada bir... Ağ bir çay anamızın Azərbaycandan təşrif buyurub. Həqiqətən Allah valideynləri var eləsin. Allah anaların o Peyğəmbərimizin bir hədisi var ki cənnət anaların ayağı altındadır. O demək deyil ki ananın ayağının altını qaz, yox. Yerini orada bilsən cənnəti tapacaqsan, orada bilməsən yox. Yəni ki, ananın ayağının altı evladın başının tacı deməkdir. Deyir ki, ana, istəmirəm sola vüqarın. Əgər mümkündürsə gəl, qocalma sən. Müqəddəs yaranıb andın, ilqarın. Əgər mümkündürsə gəl, qocalma sən. Elə ki cisminə bir zərbə dəyir, 100 yaşlı insan da ana səsləyir. Varlığım hər an qarşında baş əyir, əgər mümkündürsə gəl qocalma sən. Ömürlük borçluyam əmdiyim südə, onunla nurlandı gözümdə didə. Ay ana qoy mən də qocalım, nəvələrin də əgər mümkündürsə gəl qocalma sən. Yazır köç əskərli saçlarında dən, ana yorulma laylamı çal hərdən. Dahilər dahisi gözümdə sənsən. Əgər mümkündürsə gəl qocalma sən. Allah o ağ bir çayı sizin üstünüzdən əksi yerləməsin. Həqiqətən analarımız, atalarımız, bizim böyüklərimizin duasıyla Allah bizim bu ulu millətin harda olur olsun rizqini verib. Biz də bir gün şükür eləyək ki bizdən sonrakıların da Cənab-ı Allah rizqini versin. Daima dilimizdən zikrimizi, şükürümüzü düşürmək. Allaha hamd olsun ki, bu günləri bizə göstərib. Evlad xeyir işlərini bizə göstərib. Bu mehribançılığı bizə göstərib. Allah var eləsin. Ay kirvə, kirvəliyiniz əbəd olsun. Yəni, məndən çox danışan olmadı, bir belə adam çıxmışıq. Yenə də deyirəm, ay mübariz qardaş, ay Ramiz qardaş. Allah var eləsin sizi, Allah kirvəliyinizi əbəd eləsin. Deyirəm, olarım bir də bir ana şeydir də mən deyirəm. Daha icazə ilə deyirəm. Deyir, uzaq şərq məmləkətlərinin birində şah əmr vermişdi ki, şahın vilayətində nə qədər ahıl yaşda insanlar varsa, öz evladları tərəfindən qətlə yetirilsin. Bir ananın üç oğlu var idi. Üç qardaş öz aralarında danışdılar, düşündülər ki, bu amansız zülmü kim edə bilər? Şahın əmridir. Çox götür qoydan sonra bu kiçik qardaşın üzərinə düşdü. Vaxt məqam yetişdi, ana oğul gəldi ayana. Son dəfə bizdən arzun, istəyin nədir? Dedi Allaha şükür ay oğul, evim, eşiyim, nəvəm, nəticəm, səndən bir xahişim var. Bir dəstə ağ qərənfil al. Oğul bazardan anasına bir dəstə ağ qərənfil aldı. Vax məqam yetişdi, oğul anasını çiyninə alıb, ağlaya-ağlaya meşəyə üz tutdu. Hər addımında görürdü ki, anası ağ qərənfilləri yola səfir. Ağ qərənfillər qutaranda ana dedi, oğul, bax mənim canımı burdaca al. Oğul dedi, ayana, bəs ağ qərənfilləri yola düzməkdə məqsədin nə idi? Dedi, oğul, sən evə qaydanda qaranlıq gecə olacaq.
qərənfillərin izindən evimizə qayıda biləsən. Ölümündən sonra da evladını düşünən analar üçün sizlərdən bir gözəl alqış istəyirəm. Anam bir dağ inər deyil. Ana duymaq nələr deyil. Ona qıymaq hünər deyil, hünərini öymə dünya. Gəl anama dəymə dünya. Anam getsə kör olaram. Öz ömrümə kör olaram. Dar köynəkdə qor olaram, düyün düşər düymə dünya. Gəl anama dəymə dünya. Demə mədəd qandan qorxan, qazandan, qətrandan qorxan, kişi deyil candan qorxan, doğra məni qıyma dünya. Gəl anama dəymə dünya. Gəl anama dəymə dünya. Eşq olsun sizlərə. Allah mübarək eləsin. Sağ ol aynı ismi. Həməşə bax belə mövzularda denən deyək. Yoxsa gələn kimi naxadi ilişirsən aşığa. Nə olar adam balaca olanda? Elə gələndə başıma mı vurasan gərək? Niyə eləyirsən? Özün boyda da yerin altdasın. Orası elədir o heç.